Salam, əziz vətəndaşlar, dəyərli dostlar. Sizin vaxtınızı çoxalmayacağam. Çox istəyirəm ki, iki süjet sizə göstərəcəyəm. YouTube-da bu videolar yayılıb. Bəlkə də çoxlarınız baxmışsınız, amma fikir verməmişsiniz, mahiyyətinə varmamışsınız. Çox vaxtınızı almadan sizə bunları təqdim edəcəyəm və kiçik şərhlərlə, çox böyük də belə şərh vermədən qərar verməyi öz ixtiyarınızə buraxacağam. Görün, ölkədə nə baş verib 93-cü ildən bugünə qədər. Deməli, birinci bizim göstərmək istədiyimiz kadrlar budur. Fikir verin. Bu komissiya 1993-cü il 4 iyunundan sonra güya Gəncədə baş verənləri müəyyənləşdirmək üçün gedən Ağsaqqallar heyətidir. Bu ağbaş ortada duran adam da İman Daşdəmirov, səhv eləmirəmsə. Bu səhnədə rol olanları xahiş edirəm, yadda saxlayın. Bu bir. Allah şükür. Hələlik söhbətlər davam edir. Arxasındakı Arif Rəhimzadə. Ona görə yekun olandan sonra inşallah məsləhətli olar. İmam müəllim, buyurun. İnşallah yaxşılığa. Arif Rəhimzadənin arxasında o adamı görürsünüz. Səhv eləmirəmsə. Arif Rəhimzadənin üzündəki də sevincə fikir verin. O necə ki, hər şey vandırız, onların tutanda oppanı düşərlər, pişi deyə sağ tutanda oppanı düşə oynayır. Bu akşam hazırlanmış bir aksiyadır. Burada heç bir təsadüf səs yoxdur. Özə deyilənməksə, rəsmi deyilənməksə, üzgündür. Rəsmi hansı məqsəd deyilir? Məqsəd deyilir ki, burada banditlərmi, kimlərmə, hakimiyyət əl almaq istəyir. Həqiqətən vəziyyət belədir. Bunu istəyirlərmiş ki, birinci o operasiyanın başlanıcı olsun, ondan sonra hərbi diktatura tədbiq eləsinlər. Deputatların demək həbsini əsaslandırsınlar, devlət çevrilişi məsələsini əsaslandırsınlar və lazım olan tədbirləri görsünlər. Bu fonda deputatların sessiya çağırmaq cəhdi biraz sizə qəribə görür. Daha çox reallaşır. Yəni, bu bir də göstərir ki, bəli, yalnız sessiya yolu ilə bu məsələlər həll oluna bilər. Bu adamlar elə Respublikanın bir çoxu kimi inanmırlar bu iqtidara. Heç bir onun sözünə sağlar. Əbəz elçi bəyi, Əbəz elçi bəyi həbs etmək barədə sanksiya verir. Bu sanksiya nə dərəcədə qanun uyğundur və bu sanksiyanı bu saatın özündə yerinə yetirmək? Gənclərimiz bəlkə də bilmirlər, istəyirəm edilsinlər. O vaxtı Baş Prokuror İxtiyar Şirinov əsir götürülmüşdür Surət Sönöv tərəfindən. Onu da döyə-döyə məcbur eləyib prezidentin haqqında sanksiya almışdılar. Mən onun sanksiyasını heç nə deyə bilmərəm, ancaq onu deyə bilərəm ki, belə bir hadisə baş veribsə də, Respublikanın rəhbərliyi hamısı gərək vəzifədən getsin. Onlar buna mənəvi məsuliyyət daşıyırlar və onlar vəzifədə qala bilməzlər. Ancaq nə dərəcədə tutulacaqdılar, mühakimə olunacaqlar, yaxud yalnız işdən gedəcəklər. Onu yaxın ki, məhkəmə həll edir. Elə deyil, yoldaş prokuror. Onu sən yaxın. Yoldaş prokuror dediyi adam da Əli Ömərov idi. O vaxtı Gəncədə prokuror vəzifəsində işləyirdi. Sonradan oldu baş prokuror. Bu gördüyünüz kadrlar da güya ki, hökumət qüvvələrinin dağıtdığı kazarmadı. Bir baxın görün, nə günə salıblar. Halbuki hökumət qüvvələri orada nə bomba atıb, nə top atıb, nə tüfəng atıb. Belə beton kazarmanı bu günə salmaq tapancaya mümkün deyil. Bütün bu burada kazarmanı dağıtıb sanırsınız. Buradakı binanı heç sizə ağınıza gətirməziniz. Dəhşət bir kazarma idi bura. Hamısını dağıtıblar. Fikir verin, çeviriş eləyənlər o qədər peşəkar zasını buna hazırlaşıblar ki, əvvəlcədən informasiya müharibəsində durdurmaq üçün nələr lazım olduğunu əvvəldən hazırlayıblar. Və bu kadrları o vaxt xalqa göstərməklə, əslində baxsanız, Əfəz Elçi bəy hakimiyyətinin xalq dəstəyini əlindən aldılar.
Heç nə, heç nə qaldı. Smartfon. Hamısı yanıb. Bunları biz zülümlə keçirmişik. Səhərdən akşama kimi pajar maşınlar burada işləyiblər. Yanını söndürən maşınlar. Hamısı biz zülümlə keçirmişik bu arada. Benim maşınım var. Gözünüzün qabağında şahit maşın. Bugünə qədər də araşdırılmayıbdır ki, bu binanı kim bugünə salıb? Kim bura tankdan ateş açıb, toptan ateş açıb? Bunu kim yandır buralar belə? Bu maşın da onlara baskın zamanı belə günə düşmüşdür. Maşın bizlərin, bizim qoyduğumuz, o tərəfdən bu tərəfdən öz postlarımızı işıqlandırdığımız maşınıdır. Bu gün xalq müdrik olmalıdır. Əslən vətənlər, bu da Abbas Abbasov. Bu da komissiyanın tərkibindədir. Birisi də Abbas Abbasovun nəhərdədir. Əvvəl qoraqsa, sonra deyəcək. Xalq bir olmalıdır. Əsas Gəncə şəhəri Azərbaycanın istiqlal şəhəridir. Mühafizə orqanlarının üzərinə düşən vəzifələri barədə bəyanatlar verirsiniz və mən hesab edirəm ki, əgər Respublikanın baş prokuroru Yaşinov buradadırsa və öz dəstəkliyi ilə Respublika prezidentinə həbsinə sanksiya veribsə, artıq bu həmin işlərin başlanğıcıdır. Mən belə hesab edirəm. Siz mənimlə şəriksiniz. Mən belə hesab edirəm ki, bütün bunların hamısını yenə də istintaq müəyyənləşdirilməlidir. İstintaq öz sözünü deməlidir. Qanun çərçivəsində. İvan Daşdəmirov 69 nəfərin dövlət güclüləri tərəfindən öldürülməsi barədə ilk yalanı yayan dırnaqarası azad qaldı. Fikir verin, diqqətlə baxın, kimdir bunlar? Hamısı Heydərə ilə adamlarıdır, bir baxın. Cəhəni də yatmamışam, mən də yatmamışam. Pajasta, 11-də deyilsin, mən 11-də gəl. 55, qarib 84, bilirəm. Bir dərəfəsində. Anayın bu adamlar, sifətlərinə yaxşı baxın. Əzəm vətənlər, deməli, bu kadrları mən sizə göstərdim ki, siz bilərsiniz, o vaxt kimlər olub, onlara nəhərdədir. Abbas Abbasov bilirsiniz, sonradan uzun müddət baş nazirin müavini vəzifəsində işlədi, sonra getdi. İndi haradadır? Moskvada. Arif Rəhimzadə haradadır? Məclisdə. Milli Məclisdə neçə illərdir? Özü üçün xımır söküb bir tərəfdən. Bu gördüyünüz qadın vardı, Asya Manakova, deputat idi deyəsən, bildiniz də onları. Bu heyətin içərisində hamısı Heydər Elin adamlarıdır. Və o Arif Rəhimzadə gedib orada ağzına gələn danışandan sonra qayıdıb. Yeganə yol odur ki, baxın. Prezident Əbülfəz bu günləri bəyan eləsin ki, o səlahiyyətini kimə verir? Prezident Əbülfəz. Adamda tərbiyə deyilən şey yoxdur ki, ölkənin başsağını danışır. Sən mən xoşlamaya bilərsən. Amma sənə bütün dünya baxıb, canlı efirdir. Prezident Əbülfəz, bir şey verir. Mən hesab edirəm, yeganə yol odur ki, Prezident Əbülfəz bu günləri bəyan eləsin ki, o səlahiyyətini kimə verir? Konstitusiyaya görə də kimə verilir bu, aydın bir məsələdir. Konstitusiyayla da o vaxt Milli Məclisin sədrinə verilirdi. Milli Məclisin sədri artıq kim idi? Heydər Əliyev. Dostlar, bu nə demək istəyirəm? Mən son vaxtınızı almayacaqım, dedim. Məsələ ondadır ki, Azərbaycan gəncliyi, Azərbaycan xalqı bugün bilməlidir ki, dördüyün Gəncə hadisələrini, dövlət çevrilişini Azərbaycan hakimiyyətində o vaxt olan adamların təcrübəsizliyindən, bir-birlərinin arasındakı şəxsi münasibətlərin pisliyindən istifadə edərək, surət-sürün onun xüsusilə də təcrübəsizliyindən və siyasi savadsızlığından belə deyək, istifadə edərək, belə bir instrofik olunmuş dövlət çevrişi hazırladılar və nəticədə hakimiyyəti aldılar, 25 ildir sökürlər, oğurlayırlar, dağıdırlar. Bunun səbəblərini siz bilməsəz, biz bugün bilməsək ki, ölkəmiz niyə bugündədir, biz düşdüyümüz vəziyyətdən xilas ola bilməyəcəyik. Ona görə mən bu sujeti sizə təqdim etmək istədim. Təşəkkürlər, çox sağ olun. Özünüzə yaxşı baxın, amma ən yaxşı baxmalı olduğumuz isə vətənimiz Azərbaycanlı dəldən gedir.